izleyen herkesten videonu beğenip kanala abone olmağı xayiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölmesində qeyd edin. Suriyada Zeytun Budağı Hərəkatı bölgəsində PKK-YPG terrorçularının hücumu olub. Oxu24.com xəbər verir ki, bu barədə məlumatı Türkiyənin Hatay Valiliyi yayıb. Bildirilib ki, ötən gecə terrorçuların hücumu nəticəsində Afrində Çavuş Mehmet Altun şəhid olub. Zəngilan rayonunda ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən Oxu24.com-a verilən xəbərə görə İmişli rayon sakini Nicat Qasımov idarə etdiyi Şagman markalı yük avtomobilini Oxçu çayının rayon ərazisindən keçən hissəsində körpüdən aşırıb. Ağır xəsarət alan sürücü hadisə yerində ölüb. Faktla bağlı Zəngilan rayon polis şöbəsi tərəfindən araşdırılma aparılır. Prezident İlham Əliyev vətən müharibəsi şəhidlərinin xatirəsinin yad edilməsi haqqında sərəncam imzalayıb. Yeni Sabah xəbər verir ki, sərəncamla Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 32-ci bəndini rəhbər tutaraq, canlarını Azərbaycan Respublikasının ərazi bütövlüyü yolunda qurban vermiş vətən müharibəsinin şəhidlərinin əziz xatirəsini yad etmək məqsədi ilə qərarı alıb. 1. Azərbaycan Respublikasında vətən müharibəsi şəhidlərinin xatirəsini yad etmək məqsədi ilə 2020-ci il dekabrın 4-də saat 12:00-da 1 dəqiqəlik sükut elan edilsin. 2. Azərbaycan Respublikasının Nazirlər Kabineti bu sərəncamdan irəli gələn məsələləri həll etsin. Bilmirəm həmkarlarıma, şov biznes aləminə deyim, yoxsa sıravi insanlara səslənim. Təsəvvür edin, ən sonuncu şəhidimizi hesablasaq 40 dekabrın sonunda çıxacaq. Gəlin bu rəsimləri yığışdıraq. Yeni Sabah az xəbər verir ki, bu sözləri aparıcı Lalə Azərtaş sosial şəbəkə hesabında yazıb. Teleaparıcı sosial şəbəkələrdə şəkillərini paylaşan şov nümayəndələrinə səslənib. Gəlin bu rəsimləri yığışdıraq. Mən də o qədər sevindim ki, 1-2 gün əl qaldırıb oynadım. 30 ilin həsrəti var idi. Amma o sevinci yaşadıq mı? Şəhidlərimiz var. 40 gün açıq-saçıq şəkillər, gülüş dolu paylaşımlar etməyək. Heç mənə çatmır. Qoyurlar, yazırlar ki, birinci yoxsa ikinci şəkil. Cəmaatın heç işi gücü yoxdur. Durub sizin fotonuzu seçəcək. Anlayıram, öz ətrafınız, izləyiciləriniz var. Bunları yığışdıraq. Nə qalıb ki, dekabrın sonuna qədər dözək. Yeni yanvarın birindən paylaşın. O sizin səhifəniz, həyatınız. Bilirəm, bəziləri xoş güzaranından qalır. Amma bugün öndə olan bir məsələ var. Zəfər. Bu qələbəni qazanan, can qoyan igidlər var. İnanıram ki, çoxunuz mənimlə razısınız. Qarabağ separatçılarının rəhbəri Arayq Aratunyan Azərbaycanın Xankəndi şəhərində Rusiyanın hərbi bazasının yaradılmasını təklif edib. Yeni Sabah az xəbər verir ki, onun köməkçisi David Babayan bu barədə Rusiyanın RİA Novosti agentliyinin açıqlamasında deyib. Rusiyanın Qarabağda hərbi bazasının olması çox yaxşı olardı. Moskvanın çox güclü geosiyasi potensialı var, deyə Babayan deyib. Rusiya sülh məramlarının səlahiyyət dairəsinin genişləndirilməsi planının rəsmi Yerevan tərəfindən də dəstəkləndiyi xəbər verilir. Substantiv danışıqlar hərtərəfli və davamlı razılaşmanın əldə edilməsi məqsədi ilə davam etməlidir. Yeni Sabah az xəbər verir ki, bunu ATƏT-in fəaliyyətdə olan sədri, Albaniyanın baş naziri və xarici işlər naziri Edi Rama ATƏT Nazirlər Şurasının video konferans formatında keçirilən 27-ci iclasında çıxışı zamanı deyib. Mən çox şükür edirəm ki, Dağlıq Qarabağda döyüşlər dayanıb və atəşkəs elan edilib. İndi götürülən öhdəliklərin yerinə yetirilməsinin vaxtıdır. Mən ATƏT-in Minsk qrupu həmsədrlərinin himayəsi altında danışıqlar prosesinin yenidən başladılması təşəbbüsünə tam dəstəyimi ifadə edirəm. İndi substantiv danışıqlar yaxşı niyyətlə, sülh yolu ilə hərtərəfli və davamlı razılaşmanın əldə edilməsi məqsədi ilə davam etməlidir, deyə Edi Rama bildirib.
Ermənistanın baş naziri Nikol Paşinyan daha bir məmuru vəzifəsindən azad edib. Yeni Sabah az Ermənistan kivini Snaydan xəbər verir ki, Ermənistanın Sünik əyalətinin qubernatoru Unan Poğasyan istifaya göndərilib. 2018-ci ildəki inqilabdan sonra bu vəzifəni tutan qubernator uzun müddət polis sistemində işləyib. Onun işdən çıxarılmasının səbəbləri açıqlanmayıb. 10 noyabrda imzalanan üç tərəfli bəyanatdan sonra Ermənistanda kütləvi istifalar və kadr dəyişikliyi dalğası davam etməkdədir. Qeyd edək ki, Sünik əyaləti tarixi Zəngəzur mahalının ərazisində yerləşir. Azərbaycan Respublikası Prezidentinin administrasiyası məlumat yayıb. Oxu24.com-un xəbərinə görə məlumatda deyilir. Ermənistanın ardıcıl təxribatları və hərbi təcavüzünə cavab olaraq 2020-ci il sentyabrın 27-sində Azərbaycan xalqı Ermənistanın 30 ilə yaxın davam edən işğalçılıq siyasətinə son qoymaq və torpaqlarımızı düşmən tapdağından azad etmək uğrunda vətən müharibəsinə qalxmışdı. 44 gün davam edən hərbi əməliyyatlar nəticəsində Azərbaycan xalqı tarixi qələbə qazanmış, ölkəmizin ərazi bütövlüyü bərpa olunmuşdu. Azərbaycan Respublikası Prezidentinin Azərbaycan Respublikasında Zəfər gününün təsis edilməsi haqqında 2020-ci il 2 dekabr tarixli sərəncamına əsasən vətən müharibəsində misilsiz qələbənin əbədiləşdirilməsi məqsədi ilə hər il noyabrın 10-unun Azərbaycanda Zəfər günü kimi təntənəli şəkildə qeyd edilməsi qərarı alınmışdı. Bununla yanaşı noyabrın 10-u Türkiyə Cumhuriyyətinin qurucusu, adı Türk dünyasının tarixinə qızıl hərflərlə həkk olunmuş böyük şəxsiyyət Mustafa Kemal Atatürk'ün anım günüdür. Azərbaycan xalqının ümumilli lideri Heydər Əliyev demişdi, Mustafa Kemal Atatürk sizin üçün nə qədər əziz və hörmətli olubsa, o qədər də azərbaycanlılar üçün əziz və hörmətlidir. Azərbaycanı ürəkdən sevən, Azərbaycanın sevinci bizim sevincimiz, kədəri bizim kədərimizdir deyə Mustafa Kemal Atatürk hər bir azərbaycanlının qəlbində özünə yer etmişdir. Onun xatirəsi ölkəmizə də böyük ehtiramla yad olunur. Noyabrın 10-unun Türkiyədə Mustafa Kemal Atatürk'ün anım günü olduğunu nəzərə alaraq, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Zəfər gününün tarixinin dəyişdirilməsi barədə qərar qəbul etmişdi. Hər bir azərbaycanlı üçün əziz olan Qarabağın incisi Şuşa şəhərinin noyabrın 8-də 28 ili əsarətdən qurtarılması müharibənin taliyində həlledici rol oynamış, düşmənin siyasi hərbi rəhbərliyini məğlubiyyəti etiraf etməsinə və hərbi əməliyyatları dayandırmasına səbəb olmuşdu. Şuşa şəhərinin və onun işğaldan azad edilməsinin tarixi əhəmiyyəti nəzərə alınaraq, xalqımızın döyüş əzminin və qüdrətinin təntənəsinə çevrilən dövlətimizin gələcək inkişafı və nüfuzu baxımından müstəsna əhəmiyyət kəsb edən bu misilsiz qələbə Zəfər günü hər il noyabrın 8-də təntənəli şəkildə qeyd ediləcəkdir. Ermənistanın 27 sentyabr 2020-ci ildə ölkəmizə qarşı növbəti hərbi təcavüzünə cavab olaraq Azərbaycan Respublikası Silahlı Qüvvələri Ali Baş Komandanının rəhbərliyi altında torpaqlarımızın işğaldan azad edilməsi məqsədi ilə vətən müharibəsinə başlamışdı. Müdafiə Nazirliyindən Yeni Sabah Aza verilən məlumata görə Azərbaycan Respublikası Silahlı Qüvvələrinin şəxsi heyəti vətən müharibəsində qəhrəmancasına və şücaətlə döyüşərək Ermənistan Silahlı Qüvvələrinə sarsıdıcı zərbələr endirmiş, İllər ərzində Ermənistanın işğal altındakı torpaqlarımızda qurduğu mürəkkəb konstruksiyalı mühəndis istehkam və bunker sistemlərini darmadağın etmiş, bir neçə eşalondan ibarət sıx şəkildə minalanmış müdafiə xətlərini yararaq torpaqlarımızı işğaldan azad etmişdi. Rəşadətli və qorxmaz əskər və zabitlərimiz, əksər strateji yüksəkliklərin əlverişli döyüş mövqeylərinin Ermənistan silahlı qüvvələrinin əlində olması, Ermənistanın çoxsaylı artilleriya, yaylım atəşli reaktiv sistemlərini və mina atan qurğularından ibarət sıx atəş zərbələri altında və çətin coğrafi relyef və iqlim şəraitində döyüş apararaq Ermənistanı məğlub etməyə müvəffəq olmuşdu. Qarabağın tacı olan Şuşa şəhərinin azad edilməsi dünya hərb tarixinə düşəcək unikal hərbi əməliyyatlardan biridir. 30 ilə yaxın həsrətində olduğumuz torpaqlarımız şəhidlərimizin qanı və canı bahasına işğaldan azad olunmuşdu. Döyüş əməliyyatı planlarının yüksək peşəkarlıqla hazırlanması, yüksək texnologiyaların tətbiqi, müxtəlif qoşun növlərinin fəaliyyətinin səmərəli əlaqələndirilməsi, havada mütləq üstünlüyün əldə edilməsi, ordumuzun manevr qabiliyyəti və digər taktiki və strateji üstünlükləri şəxsi heyətin sıralarında
hallarında itkilərimizi əsaslı dərəcədə azaltmışdır. Amma bir müharibə itkisiz olmur. Vətən müharibəsində silahlı qüvvələrimizin 2783 nəfər hərbi qulluqçusu həlak olmuşdu. Onların sırasında 103 nəfər hərbi qulluqçunun DNT analiz metodu ilə şəxsiyyətli müəyyən edilməsi üzrə işlər davam etdirilir. 100 nəfərdən artıq hərbi qulluqçumuz isə itkin düşmüş hesab olunur. Onların tapılıb ailələrinə məlumat verilməsi üçün zəruri tədbirlər görülür. Hazırda 1245 nəfər hərbi qulluqçumuzun tibbi müəssisələrində müalicəsi davam etdirilir. Həlak olan hərbi qulluqçuların adları, təvəllüdü, rütbəsi və keçdiyi döyüş yolu barədə təfərrüatlı məlumatlar əlavə olaraq ölkə ictimaiyyətinə təqdim olunacaqdır. Aidiyyatı dövlət qurumlarının əməkdaşlarından ibarət komissiya bu istiqamətdə fəaliyyət göstərir. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimizin ruhu qarşısında baş əyirik.